Ermənistanda baş verən hakimiyyət böhranı ölkədə sözün bütün mənalarında xaos yaradıb. Narazi elektoratın başında duran Nikol Paşinyanın baş nazir olmaq istəyi və ölkədə yeni parlament seçkilərinin keçirilməsində israr etməsi müvəqqəti hökumətlə fikir ayrılıqlarını daha da dərinləşdirib. Elə bu yüzdən də baş nazirin səlahiyyətlərini müvəqqəti icra edən Karen Karapetyan Paşinyanla görüşdən qaçır. Müxalifətdən fərqli olaraq hakim partiya nümayəndələri yeni baş nazirin hazırki və legitim hesab olunan parlament üzvləri tərəfindən seçilməsini istəyirlər. Rusiya prezidentinin də bu xüsusda eyni fikirdə olması rəsmi Moskvanın hadisələrə nəzarəti kimi dəyərləndirilir. Ermənistan rəsmiləri bir-birinin ardınca Moskvaya çağırılır, müxalifət liderləri ilə Rusiyanın İrəvandakı səfirliyində görüşlər keçirilir. Ölkənin siyasi elitasını narahat edən ən mühüm məsələlərdən biri də budur ki, rəsmi Bakı mövcud vəziyyətdən istifadə edərək təmas xəttində gərginlik yarada bilər. İrəvanda hesab edirlər ki, Kreml öz emissarlarını Bakıya məhz bu cəhətlərin qarşısını almaq məqsədi ilə göndərir. Məlumata görə, Ermənistan hakimiyyətinin Moskvaya göndərdiyi nümayəndələr, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının operativ reaksiya qüvvələrinin ölkəyə yerdirilməsi barədə müzakirələr aparırlar. Rəsmi Bakı isə deyilən və gözlənilənlərin əksinə olaraq Ermənistanda baş verənləri soyuqqanlıqla izləyir və yeni formalaşacaq hökumətlə danışıqlar masasına oturacağına hazır olduğu mesajını verir. Ermənistanda işğalçı və korrupsiyoner komandanın hakimiyyət davası apardığı bir məqamda Avropa Şurası Parlament Assambleyası nədənsə diqqəti Azərbaycana yönəltməyə çalışır. Söhbət bu qurumda Azərbaycan əleyhinə təqdim olunan hesabatdan gedir. Bəzi QHT və media orqanlarının dediyi və yazdıqlarına əsaslanan hesabatda irəli sürülən ittihamların təsdiqlənməməsi ortada ciddi bir qərəzin olduğuna şübhə yeri qoymur. Azərbaycan nümayəndə heyətinin çətin vəziyyətə salınması, konkret şəxslərin Avropalı parlamentarilərin ələ alınmasında ittiham olunması iddiasının da ehtimallara söykənməsi şura Azərbaycan əlaqələrinin əlaqəsiz durumda olduğunun göstəricisidir. Vəziyyət o qədər qəlizləşib ki, o boyda tribunadan nümayəndə heyətimizin rəhbəri səviyyəsində bu bizim yox, sizin təşkilatdır ittihamı səslənir. İndi ən aktual sual budur. Azərbaycan qurumdan çıxarıla bilərmi? Və ya ölkəmiz bu qurumdan imtina edə bilərmi? Çıxsa nə olacaq? Qalsa nələr baş verəcək? Bax, bu suallara cavab vermək indi o qədər də asan deyil. Salam, hər vaxtınız xeyir olsun, real tamaşaçılarım. Bugün hələ bir neçə mövzuya toxunacaq, hansı ki bu mövzuların bir-birilə çox ciddi şəkildə əlaqəsi var. Ermənistanda korrupsiyoner hakimiyyətin, təcavüzkar hakimiyyətin, komandanın hakimiyyətdən getməsi, Dağlıq Qarabağ təmas xəttində gərginliyə cəhdlər və eyni zamanda bütün bunların fonunda Avropa Şurası Parlament Assambleyasında Azərbaycana qarşı təzyiqlər. Ümumiyyətlə, nə baş verir? Azərbaycana qarşı bu təzyiqlərin kökündə nələr dayanır? Suala, cavabına daha doğrusu ehtiyac olan bir neçə suallarımız var. Qonağım, Xarici İşlər Naziri Mətbuat Xidmətinin rəhbəri Hikmət Hacıyevdir. Hikmət müəllim, xoş gəlmisiniz. Xoş gördük. Hikmət müəllim, Ermənistan rəhbərliyinin Moskvaya dəvətləri sizcə hansı xarakterlidir? Ümumiyyətlə, Dəniz müəllim, Ermənistanda bu günləri siyasi böhran vəziyyəti yaşanılır. Yəni, Azərbaycan tərəfi dəfələrlə bəyan edirdi ki, bundan əvvəlki dövrlərdə də Ermənistanın hərbi diktatura rejiminin, Sarkisyan tərəfindən rəhbərlik edilən bu diktatura rejiminin yürütdüyü siyasət Ermənistanı birmənalı şəkildə dərin siyasi böhrana doğru aparırdı və bu qaçılmaz idi. Və həmçinin də bu siyasi böhranın kökündə də hərbi diktatura rejiminin yürütdüyü sosial-iqtisadi siyasət, həmçinin qonşu dövlətlərə qarşı ərazi iddiaları, o cümlədən də işğal və təcavüzkarlıq siyasəti idi ki, hər bir mənada Ermənistanı uçuruma doğru yuvarlayırdı və baş verən hadisələr də bilavasitə onun doğurduğu nəticələrdir. Və biz ümid edirik ki, Ermənistandakı hadisələr nəticə itibarilə sağlam siyasi qüvvələrin hakimiyyətə gəlməsi ilə nəticələnəcək və onlar da sağlam qərarlar qəbul edilərək Ermənistan əhalisinin bilavasitə maraqlarını da nəzərə alacaqlar. Bu Ermənistan Xarici İşlər Nazirinin Nalbantyanla Lavrovlasındakı görüşdə əsas müzakirə olunan məsələlər nədən ibarətdir? Yəqin ki, siz hadisələri izləyirdiniz. Ümumiyyətlə, Ermənistanda baş verən prosesləri biz yaxından izləyirik. Yəni, proseslər hansı məcrada doğru cərəyan edir və bu da obyektiv səbəblərə görə. O cümlədən də kütləvi informasiya vasitələrində belə bir məlumat verildi ki, yəni Ermənistanın hal-hazırda Xarici İşlər Naziri vəzifəsini icra edən şəxs, yəni Eduard Nalbandyan Rusiya Federasiyasına səfər edib və s. Bu, təbii ki, iki dövlət arasında olan münasibətdir. Bunun bilavasitə Azərbaycana aidiyyəti yoxdur, amma son dövrlərdə hiss olunur ki, Ermənistanın, yəni Serj Sarkisyanın itirilmiş hakimiyyəti
hakimiyyətinin bir sıra ünsürləri qoşunların təmas xəttində güya gərginlik yaradılır və yaxud da Azərbaycan tərəfindən şəxsi heyətin və texnikanın cəmləşdirilməsi kimi işlər aparılır deyə bir sıra əsassız ittihamlar ələ sürülür. Bunlar da bilavasitə dezinformasiya və provokasiya xarakteri daşıyır. Çünki diqqəti siyasi böhrana yönəltmək və başqa məcraya doğru istiqamətləndirmək və bu əsnada biz hesab edirik ki, hər bir tərəf, o cümlədən də ATƏT Minsk qrupunun həmsədr ölkələri məhz Ermənistanın, yəni Sarkisyan rejiminin ünsürlərinin bu kimi addımlarına daha çox diqqət yetirməlidirlər. Erməni tərəfi hesab edir ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının hərbi bazası, hərbi qüvvələri yeridilməlidir. Sizcə belə bir söhbət olubmu? Bilavasitə məndə bu barədə məlumat yoxdur və bunun hansı əsasda və hansı məcrada bu məsələlərin müzakirə olunduğu barədə də Erməni fikir söyləyə bilmərik. Bu istiqamətdə informasiya var. Azərbaycan kollektiv təhlükəsizlik müqavilə təşkilatının üzv dövləti deyil təbii ki və üzv dövlətlər arasında hər hansı bir formada, yəni müzakirələr aparıla bilər, amma bilavasitə məsələlərin Azərbaycan aidiyyəti yoxdur. Bugün Elmar Məmmədyarovla, Xarici İşlər Nazirimizlə Sergey Lavrov arasında telefon danışığı olub. Telefon danışığı nələr müzakirə olunub? Konkret olaraq bu situasiya müzakirə olunub? Yəni bu telefon danışığı bilavasitə Rusiya tərəfinin təklifi əsasında baş vermişdir. Bəli, telefon danışığı əsnasında ilk növbədə Xarici İşlər Nazirləri tərəfindən Azərbaycan və Rusiya arasında dinamik sürətdə inkişaf edən iki tərəfli əməkdaşlıq əlaqələri, onun gələcək perspektivləri nəzərdən keçirilmişdir. Həmçinin Xəzər dənizinin hüquqi statusuna dair 5-ci samitin keçirilməsi planlaşdırılır bu ilin 2-ci yarısında və bu da Astana şəhərində baş tutacaqdır və bu əsnada da Xəzər dənizinin hüquqi statusuna dair yekun konvensiya və bu konvensiyanın işlənməsi və başa çatdırılmasında da çox müsbət nəticələr əldə olunmuşdur və sonuncu olaraq 2017-ci ilin axırlarında Moskvada keçirilmiş Xarici İşlər Nazirlərinin toplantısında demək olar ki, sənədin fundamental və köklü hissələri artıq razılaşdırılmışdır və digər məsələlər üzrə də müzakirələr davam edir. O cümlədən də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi, qoşunların təmas xəttində olan vəziyyət və bu xüsusda Azərbaycan tərəfinin mövqeyi kimi məsələlər də müzakirə olunmuşdur. Yəni o mənada ki, Rusiya tərəfi də bilməlidir ki, Ermənistan tərəfi məqsədyönlü şəkildə müəyyən təxribatlara əl ata bilər və Azərbaycan silahlı qüvvələrinin şəxsiyyətinin güya cəmləşdirilməsi, texnikanın cəmləşdirilməsi barədə fikirlər də sırf dezinformasiya xarakteri daşıyır və bunların heç bir real əsası yoxdur və bu məsələlər də təbii ki, geniş bir müzakirə mövzusudur. Rəsmi Bakı sivil hakimiyyətlə danışıqlar masasına oturacağını bəyan edib. Sizcə buna qarşı tərəf niyə inanmaq istəmir? Hansı səbəblər var ki, bunların? Yəni, hiss olunur ki, Ermənistanın daxilində çox mürəkkəb bir siyasi proseslər gedir və burada müxtəlif siyasi nüfuz dairələri və siyasi təşkilatlar vardır. O cümlədən də real xaotik şəkildə hərəkət edən bir etiraz dalğası vardır ki, onun da yəni siyasi şüarları və siyasi platforması aydın deyil. Yəni, belə bir şəraitdə Azərbaycan da çox yaxından izləyir ki, hansı siyasi qüvvə hakimiyyət başına gələcəkdir. Əgər bu siyasi qüvvələr həqiqətən də Ermənistan maraqları naminə sağlam bir siyasət əsasında bir mövqe tutacaqlarsa, Azərbaycan belə bir tərəflə, yəni sağlam bir şəkildə danışıqları davam etdirməyə hazırdır. Amma bu danışıqların bazasını da, fundamentini də ilk növbədə beynəlxalq hüququn norm və prinsipləri və BMT Təhlükəsizlik Şurasının qərarları təşkil etməlidir. Dədəniz mənim, yəqin ki, əvvəllərdə Azərbaycan tərəfindən bütün səviyyələrdə verilən bəyanatlar da hər birimiz xatırlayırıq, hörmətli tamaşaçılarımıza xatırlayır. Biz həmişə deyirdik ki, Ermənistan tərəfi, Ermənistanın bugünkü real rəhbərliyi, reallığı nə qədər tez dərk edərsə, bir o qədər də Ermənistan xalqı üçün, əhalisi üçün yaxşı ola bilər. Bugün hadisə, baş verən hadisələr də Azərbaycanın bu sözlərinin nə qədər həqiqi olduğunu, əsaslı olduğunu bir daha göstərir. Siz təbii ki, hadisələri izləyirsiniz və kadrlardan gördüyünüz kimi yenidən bu ixtişaşların növbəti dalğası gəldi. Kompromis tapılmır, mövqələr uğrunda mübarizə gedir. Sizin proqnozunuzu bilmək istəyirdim. Hansı tərəfin qalib gələcəyə daha çox real gördüyünüz ki, situasiyada? Diplomatiyanın ən çox sevmədiyi bir sahə var, o da proqnoz verməkdir. Və diplomatiya həmişə proqnoz verməkdən çəkinir. Ona görə də hər hansı bir konkret fikir söyləmədən onu deyə bilərik ki, yəni Azərbaycan çox diqqətlə prosesləri izləyir və proseslərin hansı məcraya doğru istiqamətlənməsi təbii ki, Cənubi Qafqaz regionunda sülh, təhlükəsizlik, sabitlik baxımından olduqca vacibdir və hər bir halda Azərbaycan da yəni proseslərdə hansı qüvvələrin əsas hərəkət verici qüvvə olması ilə əlaqədar da öz qeydlərini götürür. Amma yenə də prosesin yekun olaraq hansı istiqamətdə tamamlanacağı barədə hələ hər hansı bir yekun fikir söyləmək bir qədər erkəndir. Bəs kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının operativ qrupunun bölgəyə gəlməsi necə? Ehtimal edirsiniz, belə bir şey hansı halda baş verə bilər?
Mən ümumiyyətlə kollektiv təhlükəsizlik müqavilə təşkilatı yenə də bu Ermənistan kollektiv təhlükəsizlik üzrə müqavilə təşkilatının üzv dövlətidir. Yəni bu üzv dövlətlər arasında hər hansı bir qərarın qəbul edilməsi və ya hər hansı bir müzakirənin aparılması prinsipcə onların öz səlahiyyətinə aid olan məsələdir. Amma hər bir halda Azərbaycan kollektiv təhlükəsizlik üzrə müqavilə təşkilatı ilə qonşudur. Belə ki Ermənistan bu təşkilatın bilavasitə üzvüdür və Ermənistan ərazisində kollektiv təhlükəsizlik müqavilə təşkilatının digər bir nüfuzlu və aparıcı üzv dövlətlərindən birinin hərbi bazası var. Ona görə də yəni bu proseslər mahiyyət etibarilə bu qeyd etdiyiniz təşkilat çərçivəsində cərəyan proseslər də Azərbaycan üçün yeni bir reallıq deyil. Avropa Şurası Parlament Assambleyasındakı son hesabatla bağlı mövqeyinizi bilmək istəyirəm. Bu hesabat konkret nəyə görə verilmişdi? Səbəb nə idi sizcə? Çox sağ olun, bu məsələdə qeyd etdiniz. Yəni Azərbaycan Respublikasının parlament nümayəndə heyəti, bilavasitə Avropa Şurası Parlament Assambleyasının təmsil olunan nümayəndə heyəti dünən tutarlı cavabları ilə, arqumentləri ilə elə bu sessiyanın özündə bu kimi Azərbaycana qarşı qərəzli siyasət yeridən şəxslərin də cavablarını verdilər. Biz çox təəssüf edirik ki, bu gün Avropa Şurasının parlament Assambleyasında, o cümlədən də Avropa Şurasının özünün rəhbərliyində olan bəzi şəxslərin yürütdüyü bir siyasət Avropa Şurası kimi bir təşkilatın özünün nüfuzuna, onun imicinə çox böyük bir ciddi zərbə vurmuşdur. Yəni, İkinci Dünya müharibəsindən sonra yaranan Ümumi Avropa məkanında vahid bir hüquq məkanının formalaşmasına məsul olan bu təşkilat daxilində gedən bir proseslər onu sanki digər təşkilatlarla müqayisədə bir arxa plana çəkmişdir. Və bu təşkilatın özünün fəaliyyətində ümumiyyətlə təkrarçılıq, qeyri-effektiv yanaşmalar və s. həmçinin də çox təəssüf doğuran bir məqam bundan ibarətdir ki, təşkilatın öz daxilində müəyyən bir siyasi qüvvələr özlərinə yer alırlar və onun hər hansı bir üzvünə qarşı qərəzli propaganda, dezinformasiya siyasəti yeridirlər və iddia olunan bu hesabatda informasiyanın, saxta xəbərlərin ümumiyyətlə qərəzli bir şəkildə hər hansı bir dövlətə qarşı kampaniya aparılmasının ən eybəcər formalarından biridir və biz bunu belə deyək Avropa siyasi dairələri üçün bir utanc doğuracaq bir məqam kimi qiymətləndiririk. Amma faktlar özlüyündə qalır. Yəni orada qeyd olunan iddiaların heç bir əsası yoxdur və hər hansı bir real fakt da ortaya qoyulmamışdır və bunu təqdim edən və bunu ortaya qoymağa cəhd göstərən şəxslər də yalnız özlərini biabır etməkdən və təşkilatın nüfuzuna xələl gətirməkdən başqa bir iş görməmişlər. Hətta parlamentarilərin rüşvət yolu ilə ələ almağından söhbət gedir bu hesabatda daha çox. Yəni hansı ki o parlamentarilər əgər belə bir şey baş verəcək vermişdisə müraciət edə bilərdi ki, ona rüşvət təklif olunur, onun mövqeyinin dəyişdirilməsinə cəhdlər var və o halda yalnız deməli Azərbaycan haqqında ciddi bir sənədin ortaya qoyulmasına söhbət gedə bilərdi. Əsaslandırılmamış bu ittihamlara qarşı rəsmi Bakının mövqeyi necə olacaq? Yəni Azərbaycan dəfələrlə öz mövqeyini ifadə etmişdir və o cümlədən də bilavasitə bu Avropa Şurasının yəni özü deyil Parlament Assambleyasının xətti ilə cərəyan edən proseslərdir və Parlament Assambleyasında da Azərbaycanın yəni qanunverici hakimiyyətinin nümayəndələri, yəni bizim hörmətli millət vəkillərimiz təmsil olunurlar. Onlar da yerində, vaxtında, istər bu sessiyada, bu sessiyadan əvvəlki müzakirələrdə də bu məsələyə qəti və birmənalı şəkildə Azərbaycanın mövqeyini bildirmişlər. Azərbaycanın mövqeyi ondan ibarətdir ki, Azərbaycan Parlament Assambleyasında, Avropa Şurası Parlament Assambleyasında yəni bir əməkdaşlığın qurulmasında və ortaq bir gündəmin formalaşmasında, eyni zamanda Azərbaycanı narahat edən, haqlı olaraq narahat edən bir məsələlərin də gündəmə gətirilməsi üçün həmişə bir konstruktiv əməkdaşlığı ortaya qoymuşdur. Əgər kiminsə nəsə bir narahatlığı var isə, deyir, bunu vaxtında demək də olardı, araşdırmaq da olardı. Amma bu kimi uydurmaların, uydurma təxəyyüllərin məhsullarını biz qeyri-ciddi qəbul edirik. Təkcə biz yox, eyni zamanda Avropa siyasi dairələrində olan şəxslər də bunu qeyri-ciddi qəbul edirlər. Bu növbəti bir dezinformasiya qalması nə qədər qanuna uyğunluqdur? Məqsədə uyğunluqdur. Təşkilatı qeyri-ciddi deməzdim. Orada sadəcə olaraq biraz qeyri-ciddi nümayəndələr var və qeyri-ciddi siyasətçilər var. Təəssüflər olsun ki, bugün Avropa siyasətinə və siyasi dairələrinə belə şəxslərin də yol açması mümkündür və bu da müəyyən dövrdə təəssüf doğuracaq bir formada Avropada bu populizm meyllərinin, yəni populizm xarakterli siyasətçilərin və ifrat təmayüllü siyasi dairələrin, həmçinin islamofobiya, antisemitizm meyllərinin artmasıdır ki, və nəticə itibarilə bu kimi siyasətçilər də müəyyən seçkili orqanlarda özlərinə mövqe tuta bilirlər. Amma hesab edirik ki, bunlar bir ötəri hallardır və bu ötəri hallarda və bu ötəri siyasətdə yerinə yetirən bəzi əldə qarma siyasətçilər də tarixin, zamanın qiymətindən, dərsindən keçməyərək öz, belə deyək, dırnaq arası layiqli yerlərini alacaqlar. Amma Azərbaycan, ümumiyyətlə, təşkilatın özünə gəldikdə isə Avropa Şurasının istər icraçı səviyyədə, istərsə də Parlament Assambleya səviyyəsində çox ciddi islahatlara ehtiyacı var. Bu təkcə Azərbaycanın fikri deyil, bunu Avropa siyasi məkanında olan bütün
bütün ciddi siyasi qüvvələr də etiraf edirlər. Açıq və obyektiv götürür. Məsələn, Azərbaycan Respublikası Avropa Şurasının üzvüdür. Azərbaycan vergi ödəyicilərinin pulu hesabına biz bu təşkilata üzvlük haqqı ödəyirik. Azərbaycan nə qədər üzvlük haqqı ödəyir? Konkret rəqəm deməkdə hal-hazırda çətinlik çəkirəm. Bu faydı özümdə götürməmişdim. Yəni müəyyən bir məbləğdə Azərbaycan bura üzv ödəyir, üzvlük haqqı ödəyir. Eyni də digər dövlətlər və bizim də gözləntimiz ondan ibarətdir ki, bu təşkilat öz dövlətlərinin onlara qoyduğu etimadı doğrultsunlar. Məsələn, Azərbaycan və Ermənistan bu təşkilata üzv olanda öhdəlik var idi ki, o cümlədən də Ermənistan öhdəliyi var idi ki, hüquqi müstəvidə məhz Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə əlaqədar Ermənistan öz öhdəliklərini yerinə yetirsin. Məsələn, Avropa Şurası tərəfindən, istər Avropa Şurası İnsan Hüquqları Məhkəməsindən, Çıraqov və digərləri işi üzrə məhkəmə qərarı qəbul olunsa da, yəni bununla daha ardıcıl bir siyasət olmalı idi. Yəni bunlar nəticə itibarı özünü doğrultmur. O cümlədən də Avropa Şurasının mümkün fəaliyyətinə baxsaq, ATƏT-də də, eyni zamanda Avropa İttifaqının özünün daxilində də bugün Avropa Şurasının fəaliyyətini daha effektiv şəkildə həyata keçirən formatlar və mexanizmlər var. Yenə də böyük bir sual meydana çıxır ki, Avropa Şurasının özünün effektivliyi nədən ibarətdir? Yenə də məsuliyyət bilavasitə Avropa Şurasının rəhbərliyində olan siyasi dairələrin üzərinə düşür ki, onlar bu təşkilatı, belə deyək, hər hansı bir üzv dövlətlərə qarşı dezinformasiya alətinə və qərəzli bir siyasət alətinə çevirməkdənsə onu islah edib bugünün reallıqlarına daha çox uyğunlaşdırmalıdır. Adekvat olaraq nə addım atmaq olar? Yəni Azərbaycan təşkilatının üzvüdür və təşkilatda hər bir dövlətin də öz mövqeyini, öz səsini uzatmağa haqqı əsası var. Araşdırma tələb eləyə bilər? Təbii ki, istisna deyil, bu kimi mexanizmlərdə istisna deyil, amma hər bir fürsətdə Azərbaycan da, belə deyək, təşkilatda Azərbaycanı da çox ciddi narahat edən, Azərbaycanın da razı olmadığı ciddi məsələlər var. Bu təkcə yəni Azərbaycan deyil, amma digər dövlətləri də narahat edən, onlara qarşı qərəzli, haqsız münasibətin sərgiləndiyi məsələlər var. Yəni Azərbaycan da təşkilatdakı hüququndan istifadə edərək digər məsələlərə, o cümlədən bu məsələlərə münasibətdə də öz mövqeyini qəti və bir mənalı şəkildə bildirir. Cəmal bəyəm, sizcə xaricdəki səfirliklərimizin üzərində ciddi bir şəkildə məsuliyyət düşmürmü bu situasiyalarda, bu kimi situasiyalara görə? Yəni, onlar parlamentarilərindən görüşə bilər, fərd olaraq söhbətlər ilə təbliğatlar apara bilərlər, onların mövqinin dəyişməsinə bir sivil yolla təsir etmiş ola bilərlər. Xaricdə naziri olaraq, bax, məsuliyyət nə qədərdir sizcə bu situasiyada? Yəni, bu məqamda qeyd etməliyik ki, Azərbaycan Respublikasının uğurlu bir xarici siyasəti vardır. Dövlətimizin başçı tərəfindən inaqurasiya çıxışında bir daha da Azərbaycanın xarici siyasəti xarakterizə edildi və dövlət başçısının özü tərəfindən yürüdülən və özü tərəfindən istiqamətləndirən Azərbaycanın xarici siyasəti, Azərbaycanın bugün beynəlxalq müstəvidə mövqeyinin onun müstəqil siyasət yürütməsini şərtləndirir. Bax, elə Azərbaycanın müstəqil xarici siyasət yürütməsinin nəticəsidir ki, bəzi qərəzli dairələr bunu qəbul edə bilmir, həzm edə bilmirlər. Və ona görə də ciddi bir əsas ortaya qoymadan bu kimi məsələlərlə Azərbaycanın müstəqil xarici siyasətinə öz bildikləri formada təsir göstərmək istəyirlər. Amma bunun müqabilində isə bəli dövlət başçısı tərəfindən qoyulmuş xəttə hücum strategiyasına uyğun olaraq Xarici İşlər Nazirliyi və bizim diplomatik nümayəndəliklərimiz aidiyyəti səviyyələrdə danışıqları, izah edici işləri, maarifləndirici hallar və bir çox hallarda məsələ maarifləndirici işləri də aparırlar. Amma istisna deyil ki, belə bir təxribatçı qruplar da var. Azərbaycanı sevməyən dairələr də var. Bunu etiraf etməliyik. Erməni lobbisinin və onların havadarlarının Azərbaycana qarşı yürütdüyü siyasət var. Azərbaycanın müstəqil siyasətini qəbul etməyən, onu öz maraqlarına doğru yönəltmək çalışan, amma buna nail olmayan dairələr də var. Amma bunlar Azərbaycanın yenə də dövlətimizin başçı tərəfindən Azərbaycanın qəti və birmənalı mövqeyi var, xarici siyasəti var və bu xarici siyasət Azərbaycanın milli maraqlarına, Azərbaycan vətəndaşlarının maraqlarına əsaslanır və bu siyasət də bundan sonra da davam etdiriləcək. Yenə də müəyyən mənada lobbiçiliyin üzərinə gəlirsiniz. Yəni güclü Ermənistan, güclü ermənilərin güclü lobbiçilik fəaliyyətinin müəyyən mənada təsirlərindən danışdınız. Azərbaycanda bu lobbiçilik sayəsində vəziyyət necədir? Yəni biz Azərbaycanda buna lobbiçilik deməzdik. Yəni hər bir ölkənin və yaxud da hər bir zümrənin öz maraq zəminində formalaşdığı fəaliyyət forması var. Azərbaycan təcrübəsində isə biz buna Azərbaycanın diasporası, Azərbaycan sevərlər deyirik. Yəni ki, Azərbaycan haqlı, obyektiv əsaslarla öz mövqeyini, fikrini çatdırır. Biz bugünkü dünyada belə deyək, dezinformasiya və propaganda kampaniyaları aparılır, qara yaxma kampaniyaları aparılır və son hadisələrdir. Avropa Şurası Parlament Assambleyasındakı olan məsələ də bu qara yaxma kampaniyasının bir nümunəsidir. Amma Azərbaycan belə deyək, həmişə öz təmkinini, həmişə özünün üst mövqedə olmağını bir daha nümayiş etdirir. Yəni bizə propaganda, belə bir çirkin lobbist fəaliyyət aparanlara qarşı biz lobbizmlə cavab vermirik. Biz onlara həqiqətdən, biz onlara obyektivliklə cavab veririk. Və bu da həqiqət və obyektiv nədən ibarətdir? Azərbaycanın inkişafı, Azərbaycan xalqının və hakimiyyətinin birliyi, Azərbaycan xalqının qəti və birmənalı şəkildə öz prezidentinin yanında olması, Azərbaycanın bugün əldə etdiyi nailiyyətlər və bütün bunlar hesab edirik ki, ən yaxşı cavabdır və o cümlədən də Azərbaycanda medianın
inkişafı, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı, Azərbaycanda vətənpərvər medianın olması nəticə itibarilə ölkəmizin milli informasiya məkanını bu kimi təxribatlardan qoruyur və Azərbaycanın obyektiv haqq səsini beynəlxalq cəmiyyətə çatdırır. Hikmət bəli, Azərbaycan səfirlərinin, səfirliklərinin xarici ölkələrdə mətbuatla qurduğu işsizi qane edir, yerli mətbuatla təbii ki. Təbii ki, yəni bilirsiniz, mətbuatla iş elə bir prosesdir ki, bu sonsuz bir prosesdir. Yəni bu daima inkişafda olan bir prosesdir. Məsələn, bir faktı sizə qeyd edim. Aylıq əsasda Xarici İşlər Nazirliyi tərəfindən bizim diplomatik nümayəndəliklərimizin yerli mətbuat orqanlarında fəaliyyəti qiymətləndirilir. Hətta onun statistik nöqteyi nəzərdən, məzmun nöqteyi nəzərdən qiymətləndirilməsi aparılır. Orta hesabla mən sizə qeyd edə bilərəm ki, orta hesabla diplomatik nümayəndəliklərimiz tərəfindən, yəni də ölkələrin xüsusiyyətləri nəzərə almaqla, orada medianın inkişafı, medianın maraq dairəsi, yəni sözünüzdə çox gözəl verirsiniz, burada müəyyən bir xüsusiyyətlər və fərqliliklər var. Bütün bunlar nəzərə alınmaqla, orta hesabla, yəni televiziya verilişi, məqalə, müsahibə daxil olmaqla, orta hesabla ayda 80-100 arası müxtəlif materiallar hazırlanır və yerləşdirilir. Və xüsusi hallarda isə, məsələn, Ulu Öndər Heydər Əliyevin anım mərasimi, Xocalı faciəsi, 20 yanvar, Novruz və digər ölkəmizin aid olan hər bir bu kimi fundamental məsələlərlə əlaqədar olan dövrdə isə bu rəqəm 150-dən 200-ə qədər qalxır. Yəni, təbii ki, burada ənənəvi media ilə bərabər onlayn media və sosial şəbəkə fəaliyyətində nəzərə almaq lazımdır. Bugün diplomatik nümayəndəliklərimiz, o cümlədən də Xarici İşlər Nazirliyinin çox fəal bir sosial şəbəkə profilləri var. Və sosial şəbəkə imkanlarından da, eyni zamanda xarici dil imkanlarından da istifadə edərək biz geniş auditoriyaya çıxmağa çalışırıq. Məsələn, bir nümunəni göstərim. Xarici İşlər Nazirliyi tərəfindən hər hansı bir bəyanat verilir və bu bəyanat ilkin olaraq Azərbaycan, İngilis və Rus dillərində tərcümə olunaraq, yəni Azərbaycan dilində hazırlanır və digər dillərə də tərcümə olunur, XİN-in sosial şəbəkə profillərində yerləşdirilir. Və eyni zamanda bizim coğrafi yanaşma prinsipi ilə diplomatik nümayəndəliklərimizin də qarşısına tapşırıq vardır ki, məsələn, İspaniyada və Argentinada olan səfirliklərimiz dərhal onu İspan dilinə çevirib geniş bir İspan dilli auditoriya çıxardılar. Fransızda olan səfirliyimiz onu fransız dilinə çevirmə edərək fransız dilli dünyaya çıxarır. Və eyni ilə də bu minvalla onlar da yerli səviyyədə öz şəbəkələrinə istifadə edərək və sinxron qaydada fəaliyyət göstərərək qısa müddət ərzində biz belə deyək, ölkəmizin maraqlarına aid olan məsələni 100 minlik, 200 minlik ani bir şəkildə sosial şəbəkələrin fürsətlərini və imkanları da hamı bilir, belə bir auditoriya çıxarılmasını təmin edirik və eyni zamanda bu da istisna deyil ki, ənənəvi mediada da işimizi davam etdiririk, amma bunu da qeyd etməliyik ki, dünyada mövcud olan bəzi ənənəvi media dairələrində Azərbaycana qarşı qərəzli mövqelər var, sifarişlər var. Məsələn, bunu da sizə çox açıq deyim. Bir gün Vaşinqtonda belə bir zarafat var ki, Vaşinqton Post qəzeti havadan, idmandan və ancaq Azərbaycandan yazır və bir qəzetdə 3-2 aylıq bir dövr ərzində redaksiya səviyyəsində, redaksiya siyasət səviyyəsində 3-dən artıq məqalə çıxırsa, bu artıq obyektiv jurnalizmdən söhbət gedə bilməz və cavab hüququna da imkan verilmirsə, burada obyektiv jurnalizmdən söhbət gedə bilməz. Müraciət eləmisiniz? Əlbəttə, hər bir yazı çıxdığı halda bizim diplomatik nümayəndəliklərimiz tərəfindən, hətta Xarici İşlər Nazirliyi Mətbuat Xidməti tərəfindən ölkəmizə qarşı belə bir qərəzli yazılar olduqda onlara cavab hüququ üçün müraciət edilir. Cavab hüququnu vermədikdə isə biz müasir texnologiyalardan, sosial şəbəkə imkanlarından istifadə edirik. Belə deyək, screenshotlar edilməsi və həmin qəzetin ünvanı, məqalənin müəllifi qeyd edilməklə mövqeyimizi sosial şəbəkələrinə yazırıq və onu hətta daha geniş bir auditoriya çıxarılması təmin edirik. Hikmət bəli, Prezident İlham Əliyevin seçildikdən sonra növbəti mərhələ üçün Türkiyə səfəri daha çox mənəvi baxımdan qiymətləndirir. Çünki iki qardaş ölkə və ilk səfər bu ölkəyə prezidentimizin və ölkəmizin münasibətidir. İkinci səfərin Britaniya olunmasının siyasi yükü nə qədərdir? Bəli, dövlətimizin başçısı tərəfindən yəni diplomatik protokol qaydalarını nəzərə almaqla, həmçinin ölkələrimiz arasında bu artıq bir ənənəyə çevrilib. Yəni seçildikdən sonra ilk rəsmi səfərini Türkiyə Respublikasına etdi. Yəni qardaş Türkiyə Respublikası ilə Azərbaycan arasındakı olan əlaqələr hər kəsə bəllidir. Yəni bu dostluq xalqlarımız arasındakı birlik xarakteri daşıyır, baş verən səfər əsnasında səsləndirilən bəyanatlar və dövlət başçıları səviyyəsində aparılan müzakirələrdə bir daha bunu açıq şəkildə göstərdi ki, Azərbaycan, Türkiyə dostluğu, qardaşlığı bu regionda sülhün, sabitliyin, inkişafın əsasını təşkil edir. Böyük Britaniyada Azərbaycanın yaxın tərəfdaşlarından biridir və Böyük Britaniya Azərbaycanda ən böyük investor rolunda çıxış edən bir dövlətdir və ona görə də bu səfərdə Britaniya ilə Azərbaycan arasında iki tərəfli əsaslı əməkdaşlığın inkişafı üçün çox mühüm zəmin yaratdı. Onu da nəzərə almaq lazımdır ki, Brexit prosesindən sonra Britaniya iki tərəfli əsasda əlaqələrini inkişaf etdirmək, yəni dünya ölkələrinə yenidən bir açılım kimi bunu qiymətləndirirlər.
bir siyaset götürülmüştür ve bu esnada da Britanya tarafından da Azerbaycan etibarlı, layıklı bir tərəfdaş kimi kabul olunur. Tabii ki büyük bir Azerbaycan'dan büyük şirketler arasından büyük sermayedarlar. Uğurlu bir əməkdaşlık var ve biz de yüksek kıymetlendiririk ki BP Azerbaycan'ın karbohidrogen resurslarının istismarı prosesinde ve Britanya hükümeti de bu da prosesine destek vermiş ve uğurlu bir əməkdaşlık qurulmuştur, karşılıklı faydalı əməkdaşlıqdır ve hesab edirik ki təkcə neft-qaz sahəsi elə deyil ve diğer sahelerde de Britanya ve Azerbaycan arasında əməkdaşlığın inkişafı için büyük perspektivler var. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Bir daha hatırladım ki qonağımız Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev idi. Biz onunla Dağlıq Qarabağ, daha doğrusu Ermənistanda baş verən hadisələr, təmas xəttindəki mövcud vəziyyət, eyni zamanda Avropa Şurası Parlament Assambleyasının Azərbaycana qarşı olan qərəzli mövqeyini müzakirə etdik. Biz mütləq görüşəcəyik. Sağlıq olsun.